Tapmışam. Gəl bura. Gəl. Gəl, xoş gəlmisən. Gəl qardaş, gəl. Tapdım. Gəlin Vişnovkaya, vişnə yeməyə. Vişnə yoxdur. Hə. 4 sotda. Ha, bu da evimiz. 4 sotda Vişnovkada, Albalda. Qiymət də münasibdir. 148 min, eləmi? Sənəd də qaydasındadır. Paket kupçadır. Torpağın da evində sənədi var. İpotekaya düşür. Həyətinə 3-4 dənə maşın rahat girir. Elə yaşıllığı, pultla qapı. Bura bisetkasıdır. Endirim də olacaqdır, amma kosmik endirim gözləm. Otaqlar da böyükdür ya. Otaqlar da böyükdür. Həyəti tam etdi. Bəh, havaya bax, gəlin deyir, albalıya albalı yeməyə, vişnovkaya vişnə yeməyə. Vişnovkalı elədin, qoydun məni də, qardaş. Vişnovkalı elədin, qoydun məni. Buyur. Bir dənə də bir şey göstərmək istəyirəm. Bu da bir önəmlidir də. Bax, evin sol tərəfindən keçmək olur. Nə boyda da orada açıq məsafə var. Yəni ki, ərazi var. Gəl bura. Bax. Fikir verirsiniz, bax, evin böyük hissəsidir, bir də arxa hissəsidir. Trapı zadı hamısı qoyulub, su axmırsın. Yəni su getmir heç yerə. Hə, bax fikir ver, bax burada da. Gördün? Evin arxasıdır. Hə. Tam çəkdim, göstərdim ki, bu hissədə qaranlıq qalmasın. Bir dənə su. Yaxşı, gəl. Hə, gəl bura. Çəkirsən? Yox. Daha Vişnovkadan kim baxırsa bir dənə bəyən işarəsini vursun. Burada belə sağda, burada plus işarəsi var, müsbət. Ona basın, kanala abunə olun ki, baxın videolara. Evimiz hamısı istipoldur. Bura mətbəxdir. Salat rəngdə, bax belə bir aboydur. Pəncərələr də bax belə böyük pəncərələrdir, vitrajdır. Qapılar da bura şeyə uyğundur, bax. Bu qapı bax, yaşıldır, görürsən. Koridoru, geniş koridoru var. Baxaq qonaq otağımıza. Dörd otaqlıdır. Vay dədə, qonaq otağına bax. Gör nə boydadır. Hə, nə qədər? 35 var rahat. 35 var rahat. Otaqlar böyükdür yəni, normaldir. Bəyən işarəsini basmağı unutmayın. Kanala da abunə olun. Və 3 dənə yataq otağı. Bir dənə hə, bax, bir dənə bax budur. Bax, bir dənə bu otağın hə, bunun pəncərəsi yoxdur. Bu da nəyə görə? O tərəfdə həyəti, qonşunun həyətidir. Ona görə qoyulmadı ki, yəni problem yaranmasın da. Başqa problemi yoxdur. Qoymaq olar, yuxarıdan qoymaq olar. 30 santi, hə. Yəni birinci yataq o, sanuzeldir, hamam tualetidir. Normaldir, genişdir. Bu ikinci yataq otağıdır. Bax bu yataq otağının içində də, Rasim, burada bax belə bir sanuzel var. Yəni evimizin içində iki hamam tualeti var. Biri otağın içindədir. Biri də ki koridordadır. İndi qiymət söhbəti var da, qiymət budur qiymət. Normal qiymət. Şişirtmə qiymət deyil. Bir, iki, üçüncü yataq otağı. Ha, bu da üçüncüdür. İpotekaya düşür, yəni sənədləriniz hazırsa, ipoteka düşürsə sizə bu müraciət eləyə bilərsiniz sənədləri qaydasını və bu da sonuncu yataq otağı. Amma qulaq asma. 3 yataq otağı eləmək olar. Buranı otaq eləməsən kladovka eləmək olar. Amma belə götürəndə 4 yataq otağı eləyir. 4 dənədir. 4 yataq otağı, bir dənə də qonaq otağı, mətbəx qaydı. Ev böyük ya, 180 kvadrat var. Hə. Zənginizi gözləyirəm, yəni 070 858 31 44. Normaldir, yaxşıdır, qəşəngdir bax. Hə, yeri də yaxşıdır. Yəni suyu zadı hamısı qaydasındadır. Sayğacı, şirin suyu, hər şey var. Yəni bir dənə veşinizi gətirib mebelinizi yığdırırsınız vəssalam. Kim alsa Allah xeyir versin. Sağ olun.